imkansız olan adama, o şəxsin ki cibində pulu yoxdur, bizi yola salsın, sabah 2 ildən sonra evi də tikə bilməyəcək o. Bizə kimsə zamanət versin ki 2 ildən sonra o bizim evimizi verəcək. Mənə lazımdır, şəkər adamam, xəstəyəm, gündə 4 dənə dərman atıram. Kimsə bax mənim dalımda dayanacaq. Ya icra gəlsin qabağa, ya şəhər salma gəlsin, ya olan dalında dayanan bu AA nömrə maşınlar kimdir? Çıxsınlar, hərəsi qoysun cibinə 50 min, cəmaatın 100 min pulumuzu versin, biz gedək. Yox, o qədər kasıb ailələr var. Zavod tikirsə, zavod fabrik iş yeri verəcəksə bizə. Biz bugün çıxaq buradan. Mən buna razıyam. Bax, hamının adından deyirəm. Əgər burada hansısa şirkətdə işçilər qaybıl olunacaq, ya zavod açır, ya pekarla açır, o olursa mən də işsizəm, gəlib işləyərəm. Amma yox, ev tikib, kimsə varlanacaqsa bizim şotumuza, mənim kupçamı aparıb banka qoyub, mənim öz kupçamdan mənə ev tikib 5 il, 10 ildən sonra verəcəksə, o mənə lazımdır. Özüm alaram kişi kimiyə, 1000 dənə o kişilərə dəyərəm. Özüm qoyaram kupçanı banka, alaram da tikərəm də. Bizə vetsiz kişi lazımdır, cibi boş lazımdır. Doludur deyə Kubinkanın adı çıxıb. O qədər kişi var ki burada. Amma bizə pulsuz kişi lazımdır. Kimin qadırdına onlara xeyri yoxdur. Onların titiyi ki evin binanın. Nərmana burayında işi məhkəmədədir. Orada qutarmamış, gəlin burada cəmatı köçürsün. Onun yolda onları gürləməsə, xeyri yoxdur onlara. Ona 30 yaşındayım, protez başlayıram. 91-ci ildə, 98-ci ildə övladımı vermişəm qurma. Şəhid atasıyam. Onları gürləməsə, xeyri yoxdur onlara. Yəni biliriz ki, pisaq sümüyə deyib dirənməsə, biz bu hərəkətə, biz burada yığışıb, biz bu intervyonu da verməzdik, biz sakit adamlarıq. Amma məsələ gəlib elə bir həddə çatıb ki, hər bir şəxs artıq mənim babam bu evdən 2-ci dünya müharibəsinə gedib şəhid olub qayıtmayıb. Mən nəyə görə bu evi tərk eləyib, Rafali pul qazanmaq üçün ona verməliyəm ki, bu şirkət o qədər dediyi sözün üstündən qaçıb ki, başa düşürüz, bunlarda sadəcə iman qalmayıb, cəmaatda bu şirkətə iman yoxdur. Yəni, bir qarşıma bir qurum gələndə əvvəlcə o qurumun doğruluğuna və ya səhvliyini, məsəl üçün, nəzərdən keçirəndən sonra həmin adamdan iş görmək istəyirsən. Bu şirkətin oynadığı oyunlar cəmaatı bu şirkətdən üzünü çevirib, cəmaatda iman qalmayıb. Bizim dövlət qurumlarımız da, bizə bu işdə köməkliyə eləmədilər. Çünki Söhbət Nazirlər Sovetinin qərarından gedir ki, əgər söküntü işləri aparılırsa, əhali mütləq razı salınmalıdır. Əgər mümkün eləsə, bir daha rica edirəm möhtərəm prezidentimizdən, Cənab İlham Əliyevdən, Ali Baş Komandanımızdan, biz hamımız onun əskərləri, qoy bizə yardımını əsirgəməsinlər bu işdə. Bu firmanın törətdiyi bu haqsızlığa qarşı artıq bizim çıxış yolumuz qalmadığına görə biz bu müraciətləri eləyirik.